Müğənni Nahidə Babaşlı həyat yoldaşı Serkan Küçük Ceylandan ayrılıb. Gündəmaz xəbər verir ki, onların əldə etdiyi məlumata görə Nahidə ilə Türkiyə vətəndaşı olan Küçük Ceylan boşanma qərarı alıb. Cütlük 10 dəqiqə davam edən məhkəmədə 2 illik evliliklərini bitiriblər. Nahidə Küçük Ceylandan hansısa təzminat ya da aliment istəməyib. Xatırladaq ki, Nahidə pandemiya dövründən gizli evlənmişdi. Onlar toy etməmiş, sadəcə nikah bağlamışdılar. Sənədçi evliliyini gizli saxlayırdı. Həyat yoldaşı Nahidə ilə fotolarını yaysa da müğənni heç bir paylaşım etmirdi.